Salam. Yeryüzünün əşrəfi insan dünyaya gələndə birinci olaraq onun alın yazı səhk olunur. Yalnız nurani axsaqqal və ağbirçəklərimiz Ulu Dədə Qorqud donunda ona ad verirlər. Ruzini, bəxtini isə Allah versin deyirlər. Yazılmayan, ağ kağıza bənzəyən varlıqda ömürsəl namələr isə insan müxtələşdikcə yazılır. Həyatın ssenarisi də elə buradan başlayır. Ancaq elə ssenarilər də var ki, onun yazılmasında yaradan ancaq sevdiyi bəndələrin ömür cığırına şanlı səhifələr yazır. Akademik, sözün əsl mənasında elm sarvanı olan Sidiqə Məmmədovanın timsalında. Uca dağların qoynunda, Araz çayının kənarında yerləşən Şəhriyar kəndində bir qız böyüyürdü, Sidiqə adında. Hələ kiçik yaşlarından öz uşaq dünyası ilə xəyallar aləminə qapılır. Xəyalında Azərbaycanın şimal və cənub sahələrini birləşdirən bütöv Azərbaycan surəti yaradırdı. Uşaqda olan qəribəlikləri, fəhmi, istedadı, təmkini və dərin müşahidə qabiliyyətini görən kənd sakinləri ona Allahın möcüzəsi kimi baxırdılar. Uzaqda görünən tikanlı məftillər, qızıl əsgərlər onun uşaq qəlbini üşüdür. Ağbirçək nənələrin o tayda qalan qohumları haqda danışdığı xatirələr yaddaşında silinməz izlər buraxırdı. Evdə tərbiyənin düzgün qurulması, məktəbdə müəllim qayğısı və tələbi, yığınaqlarda böyüklərdən eşitdiyi nəsihətlər, onun xalqı, vətəni və yaşadığı cəmiyyət üçün layiqli övlad, əsl vətəndaş kimi formalaşmasının bünövrəsi təməli olur. Uşaqlıq illərim mənim Naxçıvan Muxtar Respublikasının hal-hazırdakı Şərir rayonunun Şəhriyar kəndində keçib. Orta məktəbi də o vaxt Yencə kənd məktəbində oxumuşum. Ailəm ümumiyyətlə kənd təsərrüfatı ilə məşğul idi. Torpaqları var idi. Müxtəlif bitkilər əkib becərirdilər, heyvan saxlayırdılar. Demək olmazdı ki, onlar çox dövlətli idilər, ancaq yaşayırdılar, yaxşı yaşayırdılar. Mən də gözümü açıb bitkiləri, müxtəlif bitkiləri, Respublikada yetişən meyvələri, meyvə ağaclarını, taxıl, pambıq, tərəvəz, bostan bitkilərini içərisində böyümüşəm. Zəhmətkeş, sadə bir kənd ailəsində dünyaya gələn balaca Sidiqə hələ o dövrdən mehrini təbiətə, bitkilərə salır. Yaşınlıq onun gələcək töhfələrinin meyarı olur. Bitkilərdən ilham alaraq aliliyə və alimliyə doğru gedən yolun cığırını elə uşaq vaxtlarından cızır. Bəli, bəli, bəli. Özümüzün də meyvə bağlarımız olubdu. Gözəl meyvə ağaclarımız olubdu. Onların içərisində böyümüşəm. Hətta o vaxt dirilik, dirilik deyirdilər. İndi. Orada müxtəlif bitkilər, tərəvəz bitkilər əkirdik. Mən özüm də Ailə üzvlərimdən həmin bitkilərin becərilməsində bilavasitə iştirak eləmişəm. Nə isə təbiət məni çox cəlb eləyirdi. İstəyirdim ki, bu sahədə mütəxəssis olum. Onlara qulluq eləyim, onları becərim, onları müdafiə eləyim. Bax, ona görə də mənim axırım, bu bitkilərlə bağlılığım, Bu həyatla bağlılığım məni gətirib indiki bitki mühafizənin üstünə çatdırıb. Kimin xəyalına gələrdi ki, qədim Naxçıvanın Şəhriyar kəndində dünyaya gələn cılız bir qızcığaz öz qətiyyəti, mübarizliyi
dəyanəti sayəsində zamanın ağır sınaqlarını meydan oxuyacaq. Bu sınaqlardan uzaq çıxıb, dövrünün tanınan ictimai xadimi kimi ad san qazanacaq, dillər əzbəri olacaq. Bu heç də təsadüfi deyil, əksinə, həyatın qanuna uyğunluğundan irəli gələn zamanın reallığıdır. Sidiqə xanım olmaq üçün Sidiqə xanımın yaşadığı o mühiti fikirləşmək lazımdır. Bugünkü mühit o mühit deyil. Sidiqə xanımın anadan olduğu Naxçıvanın Şəhriyar kəndi. Bir kənd qız uşağı gəlib, Gəncədə oxuyur, texnikumda oxuyur. Belə bir mühit yaratmaq qeyri-mümkündür, təbii ki. İndi cavan mütəxəssislər, cavan qızlar, İndi gəlin fikirləşək görək, siz o vəziyyətə dözərsiniz mi? Siz ayağınızda çəkmə, sahələrdə eksperiment aparmaq, təcrübə qoymaq çox çətin məsələdir. Ona görə Sidiqə xanım olmaq üçün o əziyyətlərə qatdırmaq, kabinetdə oturmaqla Sidiqə xanım olmaq olmaz. Bugün də hamımız, daha doğrusu gənclərimiz yaxşı həyat tərzi arzuluyuruq. Həyat tərzi də getdikcə yaxşılaşır. Ona görə belə bir mühitdə çox prinsipal, əqidəcə sağ, ideya arxasınca prinsipal getmək, onda bəlkə az da olsa oxşamaq olar. Amma tam Sidiqə xanım olmaq çox çətindir. Vətənpərvər olmaq lazımdır, qısaca. Vətənpərvər olsa, onda Sidiqə xanım səviyyəsində qalxmaq olar. Vətənpərvər olmaq lazımdır, vətəni sevmək lazımdır. Sidiqə xanım həqiqi mənada vətənini sevir, Azərbaycanı sevir. Sidiqə Rıza qızı Məmmədova böyük şəxsiyyətdir. Əbəs yerə deyil ki, o Validə Tutayuqdan sonra Gəncədə yetişən ikinci qadın akademikdir. Öz bilik və bacarığı, tükənməz istedadı və qabiliyyəti ilə elmə verdiyi töhfələrin səviyyəsi sayəsində nüfuz qazanıb. Təşkilatçılığı ilə Respublikada tanınan Sidiqə xanım böyük hörmət və ehtirama layiqdir. O təkrar olunmaz, mənalı, zəngin və ibrətamiz həyat yolu keçib. Sidiqə xanım xoşbəxt və taleyi uğurlu qadındır. Bunu onun doğulduğu ayın möhtəşəmliyindən daha həssaslıqla hiss etmək olar. Tərəqqipərvər bəşəriyyətin təntənəli qeyd etdiyi 8 mart Beynəlxalq Qadınlar Günü Yaradanın Azərbaycanın aqrar elminə verdiyi töhfənin ilk günüdür. Sidiqə Məmmədova 1925-ci ilin məhz 8 martında dünyaya gəlib. Kənd təsərrüfatına, aqrar elmə olan marağı qəhrəmanımızın yolunu Gəncəyə salır. Sidiqə Məmmədova 1940-cı ildə Gəncədə yerləşən Azərbaycan Kənd Təsərrüfatı Texnikumuna daxil olur. 1943-cü ildə texnikumu bitirir. 1943-47-ci illərdə Azərbaycan Kənd Təsərrüfatı İnstitutunun Aqronomluq Fakültəsində oxuyur. Təhsildə göstərdiyi nəticələrə, nailiyyətlərə görə Stalin adına təqaüdə layiq görülür. Və təbii ki, o zamanlar institutu fərqlənmə diplomu ilə bitirir. Tələbəlik illərində Sidiqə Məmmədova tanınmış alim və pedaqoqların oxuduğu mühazirələri maraqla dinləyir. Bitki mühafizəsi və tətbiqi zoologiya elminin sirlərinə dərindən bələd olur. Tələbə elmi cəmiyyətinin iclaslarında müntəzəm iştirak edir, elmi araşdırmalar aparır. Az vaxt ərzində tələbə alim kimi institutda böyük şöhrət qazanır. Qazandığı uğurlar onu daha da həvəsləndirir. Bu elmin dərin qatlarına bələd olmağa sövq edir. Çətinliklər, qarşıdakı maniyələr onu qorxudub ruhdan sala bilmir. Sidiqə xanım mahir alpinist kimi addım-addım, pillə-pillə bu elmin zirvələrini fəth etməyə başlayır. Qabaqlarda Gəncədə mən olmamışdım, Gəncəni tanımırdım. Təkcə mənim fikrim o idi ki, kənd təsərrüfatı mütəxəssisi olum. Məni bura gətirən həqiqətən də bu sənətə yiyələnməyim olubdur. Mən Kənd Təsərrüfat İnstitutuna daxil olanda müharibə vaxtı idim. 43-cü il.
43, 44, 45, 47'de qurtarmışam. O devirdə bütün oğlanlar əskəriyə getmişdi. Bizim qrupada onların hamısı qızlar idi. Amma yaxşı müəllimlərimiz var idi. Yaşlı müəllimlər idi. Çox savadlı, hazırlıqlı müəllimlərimiz var idi. Heç yadımdan çıxmaz ki, kimya müəllimi, mən bir dəfə kimyadan cavab verdim imtihanda. Dedi ki, qızım, sən harada oxudun bu dərsləri ki, birinci kursda? Ki, sən belə kimyanı yaxşı bilirsən. Dedim ki, mən hər gün dərslərimi hazırlaşıram. Bilirsiniz ki, institutda hər gün soruşmurdular o vaxtlarda. Səhərsi günü gördüm ki, ikinci mərtəbəyə çıxanda yazılıb mənim oxumaq metodum. İndiki kimin gözümün qabağındadır. Poliklinikanın qabağındakı binaçı var, ximkorpus deyirlər. Orada dərs keçirdik kimyadan. Ondan sonra mən demək institutu qırmızı diplomla qutardım. Kənd təsərrüfatı institutunun. Stalin stipendiyası alırdım. 680 manat. İnstitutu qutarandan sonra məni saxladılar institutda. Azərbaycan aqrar elminin inkişafında xüsusi xidmətləri olan Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, əməkdar elm xadimi Sidiqə xanım Məmmədov haqqında söz danışmaq əlbəttə ki, bu özü həm çətindir, həm də Aqrar Universitetin başlıca vəzifəsidir. Birinci ona görə ki, Sidiqə Məmmədova Azərbaycan Dövlət Kənd Təsərrüfatı İnstitutunun, yəni Azərbaycan Dövlət Aqrar Universitetinin tələbələrindən, fəal tələbələrindən biri olmuş, öz ömrünün bütün iş fəaliyyətini bu universitetlə bağlamışdır. Tələbəliyindən ta hal-hazıra kimi bütün əlaqəsini universitetdən kəsməmiş və hal-hazırda da bizim universitetdə ixtisaslaşdırılmış müdafiə şurasının sədri, universitetin professoru, məsləhətçi kimi işləyir. İnstitutu fərqlənmə diplomu ilə bitirdikdən sonra Sidiqə Məmmədova entomologiya kafedrasında baş laborant vəzifəsində çalışır. Aspiranturaya daxil olur. Götürdüyü mövzu onu qane edir. Torpaq da, bağ da, zəmi də, təbiət də insan kimidir. Onların da müalicəyə ehtiyacı var. Qəhrəmanımız məhz bu ideya ilə elmi tədqiqat iş aparır və istəyinə nail olur. 1952-ci ildə Azərbaycanda toxumluq yoncanın zərərvericiləri və onlara qarşı mübarizə tədbirləri mövzusunda dissertasiya müdafiə edib, kənd təsərrüfatı elmləri namizədi alimlik dərəcəsini alır. O dövrdə, dediyim kimi, müəllimlər çox az idi, hətta Bakıdan gəlib burada dərs deyənləri var idi. Və məni entomologiya kafedrasında laborant saxladılar. Oxuyanda Stan stipendiyası alırdım, 680 manat. Laborant saxladılar, aldım 550 manat. O məni maraqlandırmırdı. İndi bəzən görsən ki, tələbələr deyir, az maaş alırıq, çatmır. Məni maraqlandıran o idi ki, işimi davam elətdirim. Sonra mən o devirdə yeganə akademik qadın Validə xanım var idi, Xasmulatovna. O mənə dərs deyirdi. Getdim, ondan məsləhətləşdim, dedim ki, mən alim olmaq istəyirəm. İndi Naxşivandan bura gəlmiş, hansı kətdənsə bura gəlmiş bir qızın. Dedi ki, gərək sən rus dilini yaxşı biləsən. Rus dilini yaxşı bilirsən,
Dedim, bilirəm, amma çox az. İnanırsınızmı ki, o az rus dilini bilməklə mən aspiranturaya girdim. Aspiranturaya girdim. 3 ilin müddətində həmi bilmirəm necə öyrəndim, rus dilini öyrəndim. Həm də rus dilində öz dissertasiyamı yazdım. Yazdım və 52-ci ildə müdafiə elədim. Gürcüstanda müdafiə elədim rus dilində. Bu da mənim, yenə də görürsünüz, sadə, adicə bir Azərbaycanlı qızının öz istəyinə çatmasının nəticəsi oldu. Geniş profilli entomoloq 1952-ci ildə namizədlik dissertasiyası, 1971-ci ildə isə Azərbaycanda çoxillik meyvə və subtropik bitkilərin zərərli funksiyasının əsaslı öyrənilməsinə həsr edilən tədqiqatların son nəticəsi əsasında doktorluq dissertasiyası müdafiə edərək 1956-1962-ci illərdə Azərbaycan Kənd Təsərrüfatı İnstitutunun dosenti vəzifəsində çalışır. Bilirsiniz, dedim ki, nə isə mən alim olmaq istəyirdim. Mənim nəndən qabaqda gedən Tutayıq xanım var idi. Onun əsərlərini görmüşdüm, onun yazılarını görmüşdüm, onun işləmə metodlarını görmüşdüm. Əgər bir insan alim olmaq istəyirsə, o öz iz qoyub getməlidir. Ona görə də mən həmin direktora təyin olunanda mənim kiçik oğlumun, iki aylıq idi. Onunla bərabər mən doktorluq dissertasiyası yazdım. Heç nəyə baxmadan yazdım. Ailəm var idi. 3 uşaq var idi evdə. 2 oğlum, 1 qızım var idi. Axırıncı məni gəlib burada təsdiq elədilər. O vaxtları partiyanın üzvü idi. Dedilər ki, sizi kandidaturanız veriblər, gərək gedəsiniz ora. O vaxt yadınızda da bilirsiniz partiya üzvlərini. Məsləhət gördük, getdik. İstəyirsən, istəmirsən. İşləyirdim. Peşəsinə olan marağı, bu sahənin məsuliyyətini dərk edərək çətinliklərə sinə gəlməsi, qəhrəmanımızı aqrar elmin bitki mühafizəsi sahəsində daha da tanıtdırır. Sidiqə xanımın qətiyyəti o dövrün alim və elm adamlarının da nəzərindən qaçmır. Məhz bu etimadın nəticəsi olaraq Sidiqə Məmmədova 1963-cü ildə Azərbaycan Elmi Tədqiqat Bitki Mühafizə İnstitutunda ən yüksək vəzifəyə qədər yüksələ bilir. Gəncədə də 59-cu ildə Bitki Mühafizə İnstitutu yaradılmışdı. Bir gün ərisi mən həmin İnstitutun Elmi Şurasına iclasa gəldim. Orada Bakıdan bir neçə nümayəndələr gəlmişdilər. Bu 62-ci ildə idi. Bu 3 ilin müddətində burada çox böyük narazılıqlar meydana gəlmişdi həmin institutda, Bitki Mühafizə İnstitutunda. Hətta buranın direktoru Həmzə müəllim var idi, İbrahimov. Çox savadlı, bilikli, özü də professor idi. Bura yığılan adamlar, elmi işçilər. Bu 3 ilin içərisində o kişini buradan işdən çıxmağa məcbur elədilər, işdən çıxartdılar. Həmin iclasda Bakıdan üzümçülüyün komitəsi var idi, üzümçülük komitəsində işləyən bir nəfər mütəxəssis həmin iclasda iştirak eləyirdi. Mavin də Gürcü idi, Lagazici həmin institutda. Mən çıxış elədim. Cavan vaxtlarım idi, çıxış elədim, dedim ki, belə bir elmi
işler üzere direktörümüz var, profesör, institüte rehberliği eləyir. Azərbaycanlıyıq, yığışmışsınız bura. Nə üçün belə söz söhbətə səbəb olubdu bu? 3 ilin müddətində belə bir institutun direktorunu çıxartmaq istəyirsiniz. Sizə məsləhət görürəm ki, hamınız yığışın bir yerdə əl-ələ verin. Bizim bitki mühafizəsində böyük, bitki mühafizəsində böyük ehtiyacımız var. Mən tələbələrə dərs deyirəm, görürəm ki, yerlərdə çox ağırdır. Bununla da iclas qutardı, getdi. Bir həftədən sonra məni çağırdılar Bakıya. Getdim həmin o Ağayev. Mənə dedi ki, biz sən istəyirik, ora direktor qoyaq. Nağıldı də. Həqiqətən nağıldı. Vəzifənin çətinliyi və məsuliyyəti möhkəm iradəli alimi qorxutmur. İşə ciddi yanaşır. İnstitutun fəaliyyət dairəsi genişlənir. Onun rəhbərliyi və təşəbbüskarlığı ilə Azərbaycan Elmi Tədqiqat Bitki Mühafizə İnstitutu Respublikamızda bitki mühafizəsi və tətbiqi zoologiya sahəsində aparılan elmi tədqiqat işlərinin əsas istiqamət verici mərkəzinə çevrilir. Sildə xanım çox keyfiyyətlər haqqında danışmaq olar. Yəni, bir akademik kimi bir gün baxın, siz Azərbaycanda qadın akademiklərimiz çox az olub. Yəni, bəlkə də mən hesab edirəm, ikinci xanımdır ki, bu sahədə, ən ağır sahədə o yüksək zirvəni fəth edib. Ona görə kənd təsərrüfatının hesab edirəm, ən ağır sahələrdən biridir. Ola bilər humanitar sahədə, ədəbiyyatda, tarixdə, hardasa. Qadınlar üçün bir az münbiş şərait ola bilər, amma kənd təsərrüfatı hər vaxtı sahələrdə, çöllərdə, özdə bitki mühafizə məsələləri təsəvvür edir, nə qədər mürəkkəb məsələlərdir. Deyək, bir musiqiçi, bir yaxşı musiqi çalanda onu minlərlə insan qəbul edir. Ancaq Sidqə xanım o bitkiyə vurduğu dərman haqqında adını deyəndə heç insan başa düşmür ki, o nədir. Onu sırf o spesifik alim onu başa düşür ki, nədən danışır Sidqə xanım. Sidqə xanım danışdığını çox adam başa düşməyəcək. Ancaq onun etmişini, o sahəyə uyğun adamlar onun ağzı açanda bir kəlmə deyəndə başa düşülür. Ona görə də elm biraz çox qaranlıq, reklamsız və o qədər də başa düşülməyən bir şeydir. Sənət təbiətdə böyük nemətdir, sənətin özü də bir təbiətdir, deyirdi Hüseyin Cavid. Sidqə Məmmədova bugün ona görə böyük alimdir ki, ona görə sevilir ki, sənətinin təbiəti onu əsla çəkindirməyib, qorxutmayıb. Əksinə, bütün çətinliklərə rəğmən təbiəti özünə dost, sirdaş və təbii ki, sənət olaraq seçib. Xəstəlik və ziyanvericilərə qarşı mübarizə üsulları axtarıb tapan, onu geniş istehsalata tətbiq etməyə çalışan Bitki Mühafizə İnstitutunun böyük uğurları olub. Əvəz edilməz təşkilatçılıq istedadına malik olan Sidqə Məmmədovanın rəhbərliyi ilə İnstitutda 120-yə yaxın tədbir hazırlanıb. Təbii ki, bunların çoxunun böyük nəzəri və praktiki əhəmiyyəti var. Hazırda kənd təsərrüfatında onların 90-ı geniş tətbiq edilir. Bitki mühafizəsi sahəsində apardığı orijinal və dəyərli elmi işlərinə görə beynəlxalq konqreslərdə böyük medal və diplomlar ilə təltif olunub. Apardığı dəyərli tətbiqat işlərinə görə onun rəhbərliyi etdiyi institut dəfələrlə diplom və mükafatlara layiq görülüb. İnstitutda kənd təsərrüfatı bitkilərini zərərvericilərə, xəstəlik və alaqotlarına qarşı ekoloji cəhətdən təhlükəsiz bioloji mübarizə tədbirləri işlənilib. Mən bir faktı sizin diqqətinizə çatdırmaq istəyirəm. Neçə il bundan öncə Azərbaycanın ekoloji sahəsində, meşələrin qorunması sahəsində belə bir problemlə üzləşmişdik ki, ağaçların yarpağını
demək, yiyən qurtlar əmələ gəlmişdi meşələrdə və bu böyük bir massivi məhv edildi. Bilirsiniz ki, bu ekologiya sahəsində meşələrin çox böyük qoruyucu əhəmiyyəti vardır. Ona görə də və dövlət tərəfindən, hökumət tərəfindən, nazirlik tərəfindən müəyyən məsələlər qaldırılırdı ki, bu prosesin qarşısı alınsın. Sidqə xanım bir deməli akademik olaraq bu sahənin aparıcı, karifey mütəxəssisi olduğu üçün bu məsələnin təbii yolla həll olunmasının istiqamətini göstərdi. Və dövlət tərəfindən o məsələyə, yəni o meşələrin qorunmasına ayrılmış milyon manatlarla vəsaitin qənaət olmasına Sidqə xanımın təklifi ilə yerinə yetirilən iş öz köməyini göstərdi və Sidqə xanım onda səsini qaldıraraq bu vəsaitin ölkənin digər problemlərinin həll olunmasına istiqamətləndirilməsi üçün öz tövsiyələrini verdi və o həmin problem təbii yolla həll olunaraq, yəni Sidqə xanımın verdiyi tövsiyələrlə həll olunaraq öz əksini, öz təsirini göstərdi. Bilirsiniz, bu yaxınlarda Gəncədə konferans var idi və o konferansda məruzələr dinlənilirdi və o məruzələrin birində bir alim çıxış edərək belə bir ideya irəli sürdü ki, yəni Azərbaycanda bitkilərin zəhərli maddə vermək lazım deyil, dərman maddə vermək lazım deyil, kübrə vermək lazım deyil. Və onda Sidqə xanımın əsl bir alim olmağı özünü göstərdi. O alimə çox gözəl bir cavab verdi. İndiki dövrdə bitkiləri mühafizə eləmək üçün onlara lazımı miqdarda kübrə də verilməlidir. Fərzləyək ki, ziyanvericiləri, alaq otlarını məhv etmək üçün xüsusi kimyəvi dərmanlar da vermək lazım. Ancaq hansı onların müəyyən normada verilməlidir. Bu, Sidqə xanımın ən, belə mən deyərdim ki, onun ən məsuliyyətli işlərindən biridir. Eyni zamanda onun elə elmi tədqiqat işlərinin əsasını təşkil edir. Elə Sidqə xanımın böyük xidmətlərindən biri budur ki, o Azərbaycana gətirilən məhsullara onların tərkibində əgər zərərli maddələr varsa, onların qarşısını almağa çalışır və çalışır ki, zəhərli maddələrdən, zəhərli qida maddələrindən bizim vətəndaşlarımız, insanlar istifadə etməsinlər. Keçmişə nəzər saldıqda görürük ki, tarixən təbiətin ən ağır sahələrində güclü cinsin nümayəndələri fərqləniblər. Təbiətin qayğısına qalmaq, bitki mühafizəsində əməli işlər görmək, elmi terminləri mənimsəməkdə həm fiziki, həm də elmi baxımdan böyük güc, iradə, kişi qüvvəti istəyir. Sidqə Məmmədova bu dəyanəti özündə tapıb aşılayan şəxslərdəndir. Hər vəcihlə elmi fəaliyyət, yaradıcı iş, rəhbər vəzifə və ziyalı ailə kimi dörd böyük məsuliyyətin öhdəsindən gələn bir şəxsiyyət. Mən deyərdim ki, ən çətin amil alimlikdir, yəni onun elmi tərəfidir. Bilirsiniz, siyasətçi, alim adətən, bilirsiniz, dövlətlə, siyasətlə müəyyən vaxtlarda, deyək ki, Ulan dərimiz Heydər Əliyev pambıqçılıq tez-tez rayonlarda keçirirdi. Orada əgər bir saat siyasi, aqro sahədə nəsə deyilirdisə, orada bir neçə dəqiqə elmə də üst tutulurdu ki, bax, bu sahələr də burada var. Alimin bilirsiniz, işi mən bəyək dedim, o hər insan tərəfindən asan qəbul oluna bilmir. Ona görə də alimlik çox çətindir. Ancaq onun siyasətlə məşğul olması da hər alim onunla məşğul ola bilmir. Çünki alim bilirsiniz, əsl alim o, öz laboratoriyası və öz işindən çox vaxt heç onun televiziyada və başqa informasiyalara da baxmağa ehtiyacı olmur. Onun ehtiyacı o gündəlik elmi məlumatlardır. Ancaq Sidqə xanımın qəhrəmanlığı ondadır ki, o da Heydər Əliyev məktəbi idi. Yəni o qədər Heydər Əliyevin yanında bu rayonları gəzdi ki, o iclaslarda, o müzakirələrdə yaxından iştirak etdiyi üçün sözsüz ki, yaxşı rəhbərdən insan çox şey götürə bilir. Və bu gün də Sidqə xanım o siyasi aksiyalarda iştirakı, öz sözünü siyasi arenada deməsi Heydər Əliyev məktəbinin bir davamçısı kimi gedir. Yəni burada mən qeyri-adi heç bir şey görmürəm. Onun ailə bir xanım kimi yaxşı ailə başçısı olması. O, dərrakəli, ağıllı bir insandır və evladına necə savad verməyi, necə tərbiyə etməyi sözsüz ki, ağıllı insan bacarır.
Onun üçün Sidiqə xanım şıltaqlığı, ərkəs öyünlüyü qəbul edən xanım deyil. Ona görə də evlatlar, yenə deyirəm, evlat bu beldən, ana südündən yaranan bir şeydir. O genlə keçən bir şeydir və bu günləri sözsüz ki, Sidiqə xanım ailəsi, bu üçü də Allah bir yerdə bir-birindən bağlı bir şeydir. Yaxşı alim, yaxşı siyasətçi, yaxşı ana, bunlar elə bil ki, bir həlqənin bayrağı hissələridir və bunlar da bir-birini daimi saxlaya bilir. Sidiqə xanımın xoşbəxtliyi onda olub ki, bu Heydərliflə görüşüb, onun yanında olub, bu işlərlə birgə və o töhtülərini yığa və bugün çatdıra bilir cavan nəsli. Mən belə hesab edərdim. Sidiqə xanım canlı qarifeylərdən biridir. Həsən Əliyev, İmam Mustafayev, Validə xanım Tutayıq kimi insanlarla həm çiyin-çiyinə işləmiş, həm də onların tələbəsi olmuş bu xanımın ən böyük ümdə vəzifələrindən biri də, həyata keçirdiyi işlərdən biri də uzun müddət ulu öndərimiz Heydər Əliyevlə çiyin-çiyinə Azərbaycanın kənd təsərrüfatının inkişafında tövsiyələrini verməkdən ibarət olmuş. Təsəvvür eləyin, 50 ildə, 50 ilə yaxındır ki, Elmi Tədqiqat İnstitutunun rəhbərliyidir. Lakin bu 50 ildə o ömrünün, bütün o gözünün işığına qədər Azərbaycan aqrar elminin inkişafına həsr etmiş və çox böyük nailiyyətlər əldə etmişdir. Azərbaycanın kənd təsərrüfatının inkişafında böyük xidmətlər olan bu şəxs, bu şəxsi tanımamaq, sevməmək mümkün deyil. Elə onun nəticəsidir ki, Sidiqə xanımın Azərbaycan Aqrar Təhsil Muzeyində cüşəsi açılmış və onun əsərləri orada daimi olaraq bir eksponat kimi nümayiş etdiriləcəkdir. Bu cür adamlar az-az olur. Deyir, hər yerdə hər zaman inci tapılmaz. Belə xanımların xoşbəxt cəhəti ondan ibarətdir ki, Gəncə kimi bir ildə onu ana qədər sevirlər. Tələbəlik illərində bilik xəzinəsi, elm fədailəri adlandırılan Bala Ağayev, Əliqulu Nərmanov, Validə Tutayıq kimi görkəmli alimlərdən dərs alıb, onların köməkliyi ilə elmin əsaslarına dərindən yiyələnən Sidiqə Məmmədovanın alim kimi yüksəlməsində, zirvələri fəth etməsində isə ümummilli lider Heydər Əliyevin rolu danılmazdır. Əbəs yerə deyil ki, akademik həyatının ən mənalı anlarını məhz ulu öndərdən ilham alaraq işlədiyi dövrlə bağlayır. Mən o dövrü institutda oxudum ilk devrlər mənim üçün çox gözəl oldu. İkinci, Heydər Əliyevlə işlədiklər. Heydər Əliyevdən mən çox şey öyrənmişəm. Heydər Əliyev əvəz olunmaz bir insan idi. Heydər Əliyev dahi idi. Heydər Əliyevdən xalqını sevmək, vətənini sevmək, Heydər Əliyevdən necə işləmək lazımdır, necə vicdanlı olmaq lazımdır. Bunların azca da olsa nümunələri məndə var idisə, onları möhkəmləndirmir. O kişinin işlədiyim 30 il onun rəhbərliyi altında mən, nə qədər ki olubdur vəzifədə, onun rəhbərliyi altında işlədiyim illərdə mən özümü xoşbəxt hesab eləmişəm. Sidiqə xanım 60 ildən artıqdır ki, bitki mühafizə və tətbiqi zoologiya elminin inkişafı bu sahədə kadr hazırlığı ilə məşğul olur. Onun dərin elmi biliyi, təşkilatçılıq istedadı, dönməz iradə və tükənməz əməksevərliyi sayəsində direktoru olduğu Azərbaycan Elmi Tədqiqat Bitki Mühafizə İnstitutu qısa müddət ərzində Respublikada bitki mühafizə elminin aparıcı koordinasiya mərkəzinə çevrilir. Burada müstəqil Azərbaycan iqtisadiyyatında əsas yerlərdən birini tutan aqrar sektorun, ekoloji və iqtisadi problemlərinin həllinə yönəldilən dərin elmi tədqiqat işləri aparılır. Yüksək səviyyəli kadrlar hazırlanır. Onun rəhbərliyi ilə institutda 5 elmlər doktoru və 70-dən çox elmlər namizədi hazırlanıb. 2 elmlər doktoru və 15 elmlər namizədinin rəhbəri isə şəxsən özü olub. Hazırda 2 doktorantın elmi məsləhətçisi olan Sidiqə Məmmədova ömrünün 86-cı baharına qədəm basmasına baxmayaraq, bu gün də gənclərin yanındadır və onların ilham mənbəyi olaraq qalır. İstənilən halda
aqrar elmin bitki mühafizəsi sahəsində mühazirələr təşkil edir və təşkil edilən mühazirələrdə öz potensialını gənclərlə bölüşür. Bu görüşlərin isə bir səbəbi var. Gənclərdə aqrar elmin bitki mühafizəsi sahəsinə marağı artırmaq. Sidqə xanım rəhbərlik etdiyi müddətdə gənclərin, gənc alimlərin həmişə tərəfində olmuş, onları ruhlandırmış və elm yoluna onları ruhlandıraraq elm yolunda böyük nəticələr əldə edilməsinə bilavasitə səbəb olmuşdur. Bilirsiniz, elə o institutda 50 rəhbərlik etmək özü ən böyük töhfədir. Orada görün nə qədər insanlar yetişir. Bugün yüzlərlə elmlər namizədi, elmlər doktoru. Ondan başqa mən bayaq çıxışımda dedim ki, aqrar sahənin elə bir sahəsi yoxdur ki, orada Sidqə xanım və əməkdaşları yaxından iştirak etməz. İndi bugün düzdür, problemlər artıq çoxdur. O bizə verilən komandirovka, mehmanxana, bunlar bizə imkan vermir ki, Sidqə xanım daha böyük. Və bir də bilirsiniz, bu fermerlər hələ o qədər də torpağı əldə etmək hələ bu fermer demək deyil. Onlar hələ başa düşmür ki, genetik elmi nədir, bitkinin qorunması nədir, elə bilir. Çəpdi, yığdı, bununla da məhsul qutardı. O problemlər hələ qarşımızdadır və Sidqə xanım, mən belə dedim, o 1 milyon ton pambıq verilməsində o bitkinin qorunması bəs haradan əmələ gəldi. Azərbaycan 3 milyon tona yaxın üzümə yaxınlaşırdı ki, biz Respublikada dünyadan böyük üzüm istehsalçısı olaq. Onun ən böyük töhfəsi odur ki, Azərbaycanda olan o müxtəlif bitkilərin, onların mühafizəsi və ən böyük töhfələrin biridir ki, o Azərbaycana yüksək ixtisaslı kadrlar hazırlamışdır. O kadrlar nəinki Gəncədə, elə bütün Respublikamızda, hətta xaricdə də çalışırlar. Onun ən böyük xidmətləri bunu budur. Və onun bu xidmətləri də, dövlət qarşısında xidmətləri də dövlətimi çox yüksək qiymətləndirir. Azərbaycanda aqrar elm sahəsinin inkişafında yüzlərlə mütəxəssis yetişdirən akademiki bu gün eyni zamanda bitki mühafizəsi yönündə kadr çatışmamazlığını narahat edir. Kadr hazırlamaq mürəkkəb, şərəfli işdir. O devrdəki müharibədən biz çıxmışdıq. Mən bu institutda gəldim 63-cü ildə. 63-cü ildə gələndən sonra Sovet devri idi o devrdə. 10 ilin müddətinə 60 nəfər burada kandidat hazırlamışdıq. Nəyini hesabına bilirsiniz? Hər il 10-15 nəfər yer verirdilər. Aspiranturaya qəbul edirdik hamısında. Moskva, Leningrad, Moldova, ondan sonra Orta Asiya, Gürcüstan. Hamısını göndərdik, rəhbərlərini oradan götürürdük. Mən indi də fikirləşirəm ki, nətər biz... Amma indi kimə göndərirsin? Kim hazırlasın? Mən hazırlayaram bir nəfər. Kimsə də bir nəfər hazırlayar. Devlətlərinə... Valla, ne deyim, bunları heç yeri də yoxdur ki, deyək. Bunu gizlətmək də lazım deyil. Kadr qıtlığı var. Böyük imkanı, şəraiti olan insanlar elmlə məşğul olur. Hər adam məşğul ola bilmək. Buna görə də Sidqə xanım haqlıdır ki, bugün bitki mühafizəsinə gedincə deyək, iqtisadiyyata gedərəm, hüquqşünaslığa gedərəm. Bugün əsas istiqamət yönəlib o pullu sahələrə. Gələcək elmi haqqında, torpağı haqqında, gələcək o genofond haqqında o gənc uşağın fikirləşməyə vaxtı yoxdur. O fikirləşir ki, mən qutarım pul qazanım. Ancaq elmin üstə pul qazanmaq yoxdur axı. Söhbət ondan gəlir. Ona görə də ora təbliğ etmək, ora kadrların gətirməsi, yetişdirməsi bugün böyük problemdir. No, son ancaq illərdə fikir verirsinizsə, bax, prezident yanında elm fondu yaradıldı. Bu, bizə çox böyük imkan verir. Bizim özümüzün institutumuz da artıq 2 grant olub. Yəni, bu imkan verir ki, əlavə əmək haqqı alim qazana bilsin, əlavə öz şəraitini yaxşılaşdıra bilsin. Və gələcəkdə bu fondun daha da inkişaf edəcək. Mən Sidqə xanımın bu elm sahəsində kadr çatışmazlığı ilə əlaqəli fikrinə münasibət bildirmək üçün bir neçə il öncəyə fikir yönətməliyim. Mənim xatirimdədir ki, həmişə o vaxt Azərbaycanda
ilk dəfə hakimiyyətdə olan Ulu Öndər Heydər Əliyev 69-cu ildə hakimiyyətdən sonraki dövrdə fəaliyyətdə olduğu müddətdə Azərbaycanda kənd təsərrüfatına önəmli fikir verir. Kənd təsərrüfatının inkişafına çox böyük fikir verirdi və tez-tez Azərbaycanın bütün bölgələrində kənd təsərrüfatının inkişaf elətdirilməsi üçün zona müşavirələri keçirirdi. Bu zona müşavirələrində bir görkəmli mütəxəssis kimi, kənd təsərrüfatını bilən bir insan kimi həmin müşavirələrə həmişə Sidqə xanım həm alim kimi, həm də bir mütəxəssis kimi dəvət olunurdu və o dövrdə doğrudan da mütəxəssisin hansı keyfiyyətlərə malik olduğunu həm cəmiyyətə aşılayırdılar, həm də Sidqə xanım özünün elmi tövsiyələri ilə, elmi təşrifləri ilə, bizim o kənd əməkçilərimizə verdiyi elmi təşriflərlə, praktik təşriflərlə sübut edirdi ki, bəli, mütəxəssis öz sahəsini bilməklə yanaşı insanlara düzgün, doğru yol göstərməyi də bacarmalıdır. Bax, Sidqə xanımın mən də şahid olmuşam ki, Sidqə xanım bəzi hallarda mütəxəssislərin tələb olunan səviyyədə biliklərə yiyələnməməsindən daim giləkli olubdur. Bugün Sidqə müəllimə çoxsaylı monoqrafiyaların, dərsliklərin, soraq kitabçalarının, tövsiyələrin, 210-dan artıq elmi məqalənin müəllifidir. Akademikin elmi əsərləri entomologiyadan tutmuş bitki mühafizəsinə qədər müxtəlif sahələrə əhatə edir. 210-dan artıq elmi əsərin, 5 tədris vəsaitinin, 2 soraq kitabının, 3 monoqrafiyanın, 7 ixtiranın, 2 pestisidlər kataloqunun müəllifi olan Sidqə Məmmədova, o cümlədən kənd təsərrüfatı institutlarının və texnikumlarının tələbələri üçün böyük həcmli tədris kitabları, kənd təsərrüfatının entomologiyası, Azərbaycan kənd təsərrüfatı bitkilərinin zərərverici və xəstəlikləri soraq kitabının müəlliflərindən biridir. Onun Bəhmən müəllimlə bir yerdə bir kitabı var, dərslik kimi, büyün dərslik kimi. Mən o, məndə var, onu hərdən mən varaqlayıram. Çox gözəl bir dərslikdir, çox gözəl kitabdır. Amma o, latın qrafikasından deyil. Mən hesab edirəm, onu nəfis onun nəşrini yenidən onun üstündə işləmək, çox xırda dəyişikliklər, Sidqə xanım onu, mən bir dəfə onu xahiş elədim Sidqə xanıma dedim, dedi görək, vaxt olar onun üstündə işləyər. Yəni bu cür onun o məsələləri yenidən dərc eləmək lazımdır, mütləqdir bu. Aqrar Universitet üçün, başqa mütəxəssislər üçün, onlar hamısı storüstü kitablar olmalıdır. Hətta bizim fermerlər üçün onlar bir tövsiyə xarakterli. O kitablar onların əlin altında olmağı çox vacibdir. Sidqə Məmmədova meyvə və subtropik bitkilərin zərərvericiləri və çoxlu sayda kitabın müəllifidir. Onun elmi tədqiqatlarının əsasını çoxillik otların, meyvə, subtropik və meşə ağaclarının ziyanvericilərinin növ tərkibinin meydana çıxarılması, zərərli canlıların biosenozunun formalaşması, zoocoğrafi paylanması, qanuna uyğunluqların müəyyənləşdirilməsi təşkil edib. Sidqə xanımın elmi tədqiqat işlərində bitki ilə qidalanan gənələr və çılpaq ilbizlər də geniş tətbiq edilib. Qeyd edilən tədqiqatlarda aparıcı yeri çayın, sitrus bitkilərinin və meşə ağaclarının faunasını, bioekologiyalarını və onlara qarşı təsirli mübarizə tədbirlərinin işlənib hazırlanmasını təşkil edib. Bu sahədə aparılan orijinal elmi tədqiqat işləri elm üçün bir sıra nəzəri və təcrübə əhəmiyyətə malik olan məsələləri əhatə edir ki, bu da mübarizə tədbirləri sisteminin işlənib hazırlanmasının əsasını təşkil edir. Həmin tədbirlər sistemi respublikada yeganədir və bu sistem təsərrüfat şəraitində geniş tətbiq edilir. Sidqə xanımın elmi əsərləri nəzəri və təcrübi baxımından Azərbaycanda kənd təsərrüfatı elminə qiymətli hədiyyədir. Sidqə xanımın elmi nəticələri kənd təsərrüfatında mən deyərdim ki, məhz onun adı ilə bağlı olan metodlar müəllifidir. Yəni, elmi yaradıcılığı elə səviyyədədir ki, məhz o nəticələr bütün dünyada Sidqə xanımın adı ilə bağlıdır. Və mən bütövlükdə hesab edirəm ki,
Sidqə xanım yaxşı alim, yaxşı insan, əsil ana olmaqla bərabər 20-ci əsr və eyni zamanda 21-ci əsr nümunəvi Azərbaycan qadını obrazı yarada bilmişdir. Bugün Sidqə Məmmədova irsi ölkəmizin hüdudlarında da geniş həssaslıqla izlənilir. Keçmiş əsərinin hər bir qarışında Sidqə xanımın elmi kəşflərindən yararlanırlar. Onun birbaşa rəhbərliyi ilə pambıq, meyvə, üzüm, tərəvəz və digər bitkilərin ziyanverici, xəstəlik və alaqotlarından mühafizəsinə dair çoxlu tədbirlər sistemi hazırlanıb. Kənd təsərrüfatında istifadə edilib. Akademik Respublikamızda bitki mühafizəsi tədbirlərinin yerinə yetirilməsində indi də əvəzsiz səy göstərir. Onun mətbuatda, televiziyada çıxışları dövlətin, xalqın mənafiyinin hər şeydən vacib olduğunu bildirir. Təbiəti, suyu, torpağı, canlıları çirklənmələrdən qorumağı əsas vəzifə borcu kimi bilir. Sidqə xanım kənd əməkçilərinin də yaxın dostudur. Hər hansı kimyəvi preparatın tətbiqində, normasında istifadə olunması texnologiyasında ona müraciət edildikdə, o ya özü, ya da işçiləri vasitəsilə birbaşa onlara əməli köməklik göstərir. Rayonlarda fermerlər üçün tarla seminar müşavirələr keçirir. Akademikin Azərbaycan elminə verdiyi töhfələrə zaman-zaman dövlətimiz də biganə yanaşmayıb. İstər müstəqil Azərbaycanımızda olsun, istərsə də keçmiş SSR dövründə Sidqə Məmmədovanın verdiyi töhfələr layiqincə qiymətləndirilib və bugün də akademikin əməyi öz həqiqi dəyərini almaqdadır. Uzun müddət Bilik Cəmiyyəti Gəncə Şəhər Şurasına sədrliyi edən Sidqə Məmmədova Ümum İttifaq Bilik Cəmiyyətinin yaranmasının 30 illiyi və Respublikamızda elmi biliklərin inkişafında xidmətlərinə görə 1977-ci ildə Ümum İttifaq Bilik Cəmiyyətinin təşəkkürnaməsi və ordeni ilə 1980-ci ildə isə fəal işə görə döş nişanı ilə təltif edilib. Akademik Habelə 1975-ci ildə Moskvada keçirilən Beynəlxalq Entomologlar Konqresinin böyük medalı və diplomi ilə təltif edilərək eyni ildə Əməkdar Elm Xadimi Fəxri adı alıb. Prezident təqaüdçüsü olan Sidqə Məmmədova 1967-ci ildə şərəf nişanı və igidliyə görə medalı, 2 dəfə Qırmızı Əmək Bayrağı ordeni, 1982-ci ildə Əmək Veteranı medalları ilə, 2000-ci ildə isə Ümummilli lider Heydər Əliyev tərəfindən müstəqil dövlətimizin şöhrət ordenləri ilə və çoxlu sayda medalları ilə artıq ixtisası üzrə əvəz edilməz alim olduğunu çoxdan sübut edib. 12 mart 2010-cu il tarixində Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən şərəf ordeni ilə təltif edilən akademik, həmçinin 15 dekabr 2010-cu il tarixində Türkiyə Cumhuriyyətinin Türk Dünyası Araşdırmaları Beynəlxalq Elmlər Akademiyası Rəyasət Heyətinin qərarı ilə Akademiyanın üzvü diplomu və Beynəlxalq Qızıl Ulduz medalı ilə təltif edilib. Ən şirin olan mənim müstəqil Azərbaycanımın ordenləridir. Müstəqil Azərbaycanımın ordenləridir. Heydər Əliyevin bir sözü var, mən özümü Azərbaycanlı olduğuma görə fəxr edirəm. Mən də Azərbaycanlıyam. Mən xalqımı sevirəm, vətənimi sevirəm və mənim üçün ən önəmli, ən qiymətli ordenlər Azərbaycanın ordenləridir. Bu yaxınlarda, yəni ötən il möhtərəm cənab prezidentimiz Sidqə xanımın şərəf nişanı ordeni ilə təltif etdi. Azərbaycan elminin xidmətlərinə görə, aqrar elmin inkişafında göstərdiyi səmərəli fəaliyyətə görə alınan bu orden tək Sidqə xanımın deyil, onun bütün yetişdirmələrinin, onun bütün arzularına verilmiş yüksək qiymətdir. Evladları qədər istədiyi bizi də, Gəncə ziyalılarını da, ziyalıların əsas borcu Sidqə xanım kimilərini daim yaşatmaq, onun əsərlərini öyrənmək və onunla daim fəxr etməkdən ibarətdir. Bugün Sidqə müəllimənin rəhbərlik etdiyi institutun elmi və texniki bazası hər gün daha da genişlənir, yeni inkişaf dövrünə qədəm qoyur.
İnsun qarşısında duran əsas vəzifələrdən biri də məhz budur. Bitki mühafizəsi sahəsini ən yeni texnologiyayla zənginləşdirmək, laboratoriyaların iş fəaliyyətini daha da gücləndirmək. Əbəs yerə deyil ki, bugün Azərbaycan Elmi Tədqiqat Bitki Mühafizə İnstitutunda Nəzəri və Tətbiqi Entomologiya Şöbəsi, herbisidlər və zəhərlərin qalığının öyrənilməsi laboratoriyası, pestisidlər laboratoriyası, bitki mühafizə işlərinin mexanikləşdirilməsi və iqtisadiyyatı şöbəsi, proqnoz laboratoriyası və zəngin kitabxana fəaliyyət göstərir. Akademikin bilavasitə təşəbbüsü ilə Xaçmaz və Abşeron təcrübə stansiyaları, Ucar və Saatlı Dayaq məntəqələri Azərbaycan bitki mühafizəsinə səmərəsini hələ çoxdan verib. Bir sıra mötəbər və nüfuzlu dövlət komissiyalarının, cəmiyyətlərin, şuraların üzvü olan akademik, müxtəlif zaman kəsiklərində şəhər və Respublika Ali Sovetlərinin deputatı olub. Gəncə Sovetin birisi 48-ci ildə mən deputat idim. Özdə həm hər il 90-cı ilə qədər olmuşam. Həm şəhərinki də olmuşam. Bir dəfə də Nizaminki də əsən olmuşam, yadımdan çıxıbdır. Onu da bilirsiniz. Heydər Əliyev heç burada yox idi, Bağırov idi. Bizdə birinci kağıdı. Bağırov idi, birinci kağıdı. Biz getmişdik Gürcüstana. Belə, bunlar elə şəraitdə olubdu ki, demək də, çağırdılar mən dedilər ki, sizi deputat veririk. Getdim orada çıxış elədim, elmimizi təqdim elədim. Oradan gələnlər, Moskvadan gələnlər gəlib Bağırova deyiblər ki, sizdə belə bir alim var. Belə savadlıdır. Onların dediyini deyirəm, mən bilmirəm nə dəhər olub. Belə, çağırdılar məni. Burada birinci katib çağırdı ki, sizi Ali Sovetə siyahıya salıblar. O vaxtda siyahı ilə edaxa bilirsiniz. Birinci katib dedi ki, sizi deputat veririk. Ali Sovetə deputat verin. Orada da 5 il ekologiya şöbəsinin sədri olmuşam. Bilirsiniz, o zatlar yoxdur. Qayışçiləri, maşınları da tüslü verənlər. Ondan başına bilirsiniz nə oyunlar açırdım. Ki, şəhəri çirkləndirdiniz, bunu belə elə bildirdirdilər. O dövrədə də elə işləmişəm, başqa işləri də çox görmüşəm. Çox işləri görmüşəm, valla işləmişəm, nə bilim. Azərbaycan ədəbiyyatından söhbət düşəndə onun filoloq, tariximizdən danışanda tarixçi etnograf, körpələrə qayğıdan söz açanda isə sadə və mehriban nənə olduğunun şahidi oluruq. Budur alim böyüklüyü, müəllim ziyallığı, ana mehri. Zəlimxan Yaqub demişkən, ya qoşqar olasan, ya da şah dağı, belə ucalasan ucalanda da, elm fədaisi, elm sarvanı, Sidiqə Məmmədova zirvəsi kimi.